İşğaldan azad olunan ərazilərdə böyük qaydaş üçün bütün zəruri tədbirlər həyata keçirilir. Yaşaış evləri, sosial, yol nəqliyyat, iqtisadi infrastruktur sürətlə bərpa edilir. Görülən işlər ən müasir standartlara uyğun qurulur. Millət vəkili Arzu Nağıyev bildirdi ki, prezidentin Cəbrayıl Əzngilana və digər işğaldan azad olunan ərazilərə tez-tez səfər etməsi, orada tapşırıq və tövsiyələr verməsi dünyaya bir mesajdır. Cəbrayılın gördünüz ki, ilkin vəziyyətdə, yəni işğaldan əvvəl olan vəziyyətdə ə, hansı embriondan istifadə olunurdularsınız Cəbrayıl rayonuna xoş gəlmisiniz ona qədər demək olar ki bərpa olundu bu bir dünyaya mesajdır həm bizim mənfur qonşularımıza mesajdır ki biz vurüştuğumuz kimi müharibə aparmaq bacarımız olduğu kimi eyni zamanda infrastrukturların da yenidən qurulması eyni zamanda sülhün bərqərar olması da bizim üçün çox mühüm məsələdir Dövlət ərazisinin bərpa olunması onun sərhədlərindən başlayır. Prezident Cəbrayılda Dövlət Sərhəd Xidmətinin açılışında iştirak edərkən bir sıra maraqlı məqamlara toxunub. Bildirib ki, Vətən müharibəsi dövründə Azərbaycan-İran sərhəddi tam bərpa edilib. Müharibədən dərhal sonra bütün sərhəd boyunca həm Azərbaycan-İran, həm də Azərbaycan-Ermənistan sərhədlərində xeyil işlər görülüb. Bizim təxminən 130 kilometrdən artıq olan bir sərhəddimiz ə e, məs İranla olan sərhədd idi. Ermənlər də bu sərhəddin açılmasından qaçaqmal, e, narkotik vasitələrin qanunsuz dövrüəsi, e, insan alverib, müxtəlif istiqamətdə terror təşkilatlarının ora gətirilməsi bundan istifadə edirdilər. Demək olar ki, bu zonaya dönmüş bir ərazi idi. Məs e, darmadağın edilmiş e, evlərin eyni zamanda infrastrukturların daşınması istiqamətində bu sərhədlərdən Məz sərhəddin olmamasından istifadə ediblər. Cənab prezidentin də qeyd etdiyi kimi 132 kilometr sərhəddimiz bağlıdır. Və bu çox ciddi döyüş qabiliyyəti olan və 44 günlük müharibədə də özünü göstərmiş Məz sərhəd qoşunlarının hərbi hissəsinin bir daha dəyərəm ki, tələbələrindən biri idi. Məz bu açılışı edəndə də cənab prezidentin çıxışının əsas məqamlarından biri o revanş revanş istərin birdən yenə qayıtması və yaxud ya, revans istlərindən yaşaması, o dəmir yumruğun görülməsi məsələsi də çox mühüm məsələdir. Prezident Qarabağ'a səfəri ilə böyük qaydışın təməlini qoydu və bununla da azad olunan ərazilərə qaydışımızı elan etdi.